Erməni terrorçularının Vardanes istiqamətində vurulmuş Elbrus raket kompleksinin video görüntüləri yayınlanıb. Görüntüləri həmin ərazidə olan xarici jurnalistlər qeydə alıb. Terrorçuların bu raketi Azərbaycan Milli Ordusunun silah arsenalında olan Harop Kamikaze dronu vasitəsilə vurulduğu bildirilib. Qeyd edək ki, ermənilər bu istiqamətdən bir neçə dəfə Azərbaycan şəhərlərinə raket zərbələri endirərək dinc sakinlərin ölümünə səbəb olmuşdular.